Biz o birisi bölməyə kömək gedən zaman bölmədən biraz öndə gedirdik. Şəhid Namazoyevin. Yəni ikimiz paraydıq onda. İkimiz öndə gedirdik bölmədən. Öndə getdiyimiz zaman düşmənin yüksək postu var idi. O birisi postlar elə bir şey, o birisi bölmə tərəfindən götürülmüşdü. Biz o həmin postun üstünə 23-cü post deyilən bir yer var idi. Ora gedən zaman oradan RPK-larla çıxdılar, bizə atəşə tutdular. Rəhmətli Ervin Namazov ayağı ilişdə həmin vaxtı yıxılaraq orada o mina sahəsi açılır hansı ki, həmin sahədən qırağa düşdü. 4-5 metr biraz da meyilli idi, bölməmə idi. Oradan yıxılaraq dımırlandı qırağa və güclü atəşə tutdular biz oradan. Yəni yüksəklikdə olduqlarına görə daha rahat əlverişli idi onlar üçün. Xoşbəxtlikdə həmin vaxtı dəymədi güllə. Nə onu tutdu güllə, nə məni tutdu. Ondan sonra da Elvin yıxıldığı yerdən qayıtdı həmin mənim olduğum yerə. Oradan da dalqabaq sürətli bir şəkildə ora, çünki onlar üçün ən uyğun bir yer idi. Oradan bir 100 metr qabağa gedirdi, sonra oranı görmürdülər onlar. Həm hansı ki o bayaq vurğuladıq mina partlayışı olan yer aşağı meşə tala. Həm talanın altına girirdi, oradan da qalxırdıq səngərə, oradan da dalışı hərəkət edirdi. Həmin o tağa tərəfə sürətli bir şəkildə artilleriya vurdu, daha doğrusu. Onların postunu vurdu bizim artilleriya. Onlara artilleriya atanda onlar gedib bombadej deyilən bir yer var, yer altı sığınacaq. Gedib gizlənirdilər orada, artilleriya atışı qutarandan sonra qaçıb çıxırdılar, sonra yenə başladı atmağa. Onlar gedib bombadejə girəndən sonra o sığınacağa. Biz onun həmin sığınacağa girməkdən istifadə edib sürətli bir şəkildə irəlilədik bunların üstünə, həmin meşə talasının altına. Ondan sonra bizim snayperistlər onlardan bir neçəsi məhv elədi. Biz həmin talanın böyrünü irəliyib onların arxa tərəfinə keçməyə nail olduq. Düşmənin talışan istiqamətində, o biri bölmələrin köməyə getdiyimiz istiqamətdə. Onlar sağ tərəfdə idi, biz sol tərəfdə. Orada yuxarı qalxdıq, mina sahəsinə bayaq demişdik. Mina sahəsinə girəndə Səməndərgil yuxarıdan gəldirə böyrünlə gəlmişdilər. Ora o biri düzdən gəlmişdilər. Gələndə orada şəbəkə kimi bir partlayış baş verdi. Afiyyətli mənim qarşımdaydı. İstehkamçı olduğu üçün mənim qarşımda gedirdi. Qarşıda. Onun Səməndər yuxarıda partladı. Üstündən bir 2-3 saniyə söhbəti ilə partlayış baş verdi. Səməndər nəyə orada düşdü miniyə? Məlumatımız yox idi onun. Aşağı gələndən sonra bildik ki, Səməndər nəyə miniyə düşüb. Yaxın bir məsafə idi, 6-7 metr. Prosta döyüş vaxtı bilmək olmur miniyə kim düşdü, kim qaldı. Yəni adam ancaq sırf fikri döyüşdə olur, düşmənin üzərinə getməkdə olur. Onun üçün o partlayışdan sonra afiyyətin düşdü. Ondan mən də travma aldım. Onun mina partlayışının zərbəsi məni tutdu. Qərpələri tutdu, onun ayağını apardı. Ayağını tam aparmamışdı ayağını. Elə bir ki, sümin zadını çili eləmişdi, patinkasını zadını çırıb çıxarmışdı ayağından. Vannasda məni tutmuşdu. Bir anlığa özümü itirdim orada, onda da güclü zərbə almışdım mən. Ondan sonra, özümə gələndən sonra afiyyətini digər yoldaşların köməkli ilə meşəyə çəkdik, o təhlükəsizlik yerə. Hansı ki, meşəyə çəkəndə güclü bir atışmaya tutdular oranda. Başqa digər postlardan atışmaya tutdular. Şəxsiyyət həmin meşə yatağından istifadə edib maskalandı. Mən həmin vaxtı çatdırıb buna kömək edirdim. Kömək edirdim, bunu çəkdik təhlükəsizlik yerə. Həmin yerdə bir daş var idi, yumru yekə daş var idi. O daşın böyründə də Xəzəl topalanıb qalmışdı. Ərimlə çəkdim Xəzəli, mövqeyi kimi düzəltdim orada. Oyuq idi arxası. Onun arxasında mövqeyləndi. Və ateş səngiyəndən sonra ani bir oldu da, bir neçə saniyə, bir 5-6 saniyə. Sonra da yenə yardım göstərdi, afiyyətlərin ayağını qaytardıq yerinə olduğu kimi fırlanmışdı. Ayağını niyə düşüb, sümüyüzədə qırda fırlanmışdı. Qaytardıq ayağın yerinə. Digər yoldaşların köməkli ilə turuna qoyduq, şüqütlə bağladıq, qanızadı kəsdik və təxliyə elədik, aşağı apardıq. Çay yatağında inci çay deyilən bir yer var, orada təhvil verdi digər yoldaşlara. Onlar apardılar, sanitarkiyaya təhvil verdi, oradan sanitarkiyaya apardı tibb ocaqlarına.
Biz yenidən qayıdıb döyüşə qatıldıq. Döyüşə qatıldıq və həmin vaxtı digər bir döyüş yoldaşımız yaralanmışdı. Onu da təxliyə eləməli olduq. O da həmin vaxtı 2014 döyüşlərində mümkün deyildi kimisə təxliyə eləmək döyüş gedə-gedə. Burada isə yaralıları qan itirmədən şəhid olmasın deyə məcburən təxliyə eləyirdik. Təxliyə edib yenə başlayıb döyüşə qatılırdıq. Həmin o yaralı yoldaşımızı təxliyə elədik. Çay yatağında o birisi yoldaşlar yox idi deyə təxliyə eləmişdilər və ya da gəlib döyüşə qatılmışdılar. Biz özümüz məcburən aparası olduq. Onda Namazov Elvin mənim param idi. Mən dedi ki, ara sən apar. Mən buradayım, gözləyirəm səni, olduğum yerdə gözləyirəm səni. Burada döyüş aparacağam. Ha, biz apardıq digər yaralını, yəni digər yoldaşdan köməklə, yəni bir nəfərin işi deyil yaralı daşıma, digər yoldaşdan köməklə apardıq. Ora çatanda möhkəm arteriya atışı başladı. Arteriya atışı başladı, arteriyadan baş qaldırmaq mümkün deyildi. Biz akop var idi, amma yaralını təxliyə elədik. Akop var idi, Alcanov Ceyhun idi, bir digər döyüş yoldaşı idi. Akopdan istifadə elədik ki, arteriya tutmasın bizi. Onlar arteriyanı atdılar, elə bir ki, akopun qıraqlarına düşdü mərmi. Qaldırdı torpağı, çevirdi üstümüzə, qaldı torpağın altına müəyyən bir təbəqəsində. Sonradan atışıqdan sonra durduq yenə neytral zonaya hərəkət eləməyə. Dağıldıq ki, tək adamı atmırdılar. Üç nəfər görəndə üç nəfəri vururdular. Həmin vaxtı arteriyanın səsindən bilmək olurdu ki, üstüvə gəlir və yaxud da ki, mərminin səsi var orada, fit çalır ki, bilirsən ki, üstüvə gəlir və yaxud da ki, başın üstündən keçib gedəcək. Həmin vaxtı biz girdik neytrala. Neytrala girəndən sonra həmin arteriyanın atışı zamanı Namazov Elvin şəhid olmuşdu artıq. Arteriyanın qəlpəsi tutmuşdu, onu şəhid eləmişdi. Digər yoldaşlarımız da onunla bərabər şəhid olmuşdu. Və arteriya atışın elə bir ki, mütəmadi olaraq atırdılar onlar. Yenə başladılar, elə bir ki, o tərəf başqa yerə atırdılar, biz tərəfə atırdılar. Yenə biz tərəfə başladılar atmağa, çox yaxınlığa düşürdü. Bir ikisi gəldi, bir dəfə akopin içində şeylədi, sonra biri gəldi, çox yaxına düşdü. Onda elə bir ki, yüngül travmalı adam. Biz yenə də səpələndik ki, bir xəttə keçirdik ki, həmin döyüş ərazisində daxil olaq. Yenə mərminin biri hiss elədim ki, üstümə gəlir. Elə bir ki, qaçıb tullanmaq istəyəndə, Sübut edib, vaxt çatdırıb tullana bilmədim. Mən tullanan zaman mərmi bilmirəm nə qədər yaxınlığıma düşdü. Ondan sonra qospitalda ayrıb özümə gəlmişəm ki, bəs qospitaldayam artıq. Onda həmin yerdə, mən oradan keçəndə bir dərə yatağı kimi var idi, bir yarım metr dərinliyində. İndi fikrimə gəlir ki, ola bilsin o mərmi, bəlkə də 3 metr, 4 metrliyimə düşdü o mərmi. 120 millimetri topla vurmuşdular. İndi fikirləşirəm ki, ola bilsin həmin dərə yatağına düşüb qəlpəsi tutmam. Qəlpə dəymişdi, qolma dəymişdi, bədən hissələrim dəymişdi, çox kiçik qəlpələr dəymişdi. Qolumdakı biraz böyüydü, onu əməliyyatla çıxartdılar. Amma güclü kontuziya almışdı, qulağımdan qan gəlmişdi. Qospitalda özümə gəlmişdim mən. Ola bilər ki, indi mən belə fikirləşirəm ki, o həmin dərə yatağına düşdüyü üçün tam qəlpəsi tutmamışdı. Yəni, düz yerə düşsəydi, yəni, bölüb tökəcəkdi. Yəni, qismətdən elə oldu, dərə yatağına düşmüşdü. Qospitalda ayılandan sonra özümə gələndən sonra qulaqlarım heç nə eşitmirdi. Həkimlə gəlib danışırdılar, baxırdım, ancaq ağızları danışırdı, səs eşitmirdim. Bir neçə gün elə davam elədi. 2 gün, 3 gün. Ondan sonra başında siqnallar başladı, küylər başladı, iynə dərman malcə edirdilər, düzdür, köməkli göstərdi. Prosta o qısa bir zamanda çəkilib gedən bir şey deyil. Bir neçə gündən sonra biraz qulağım açıldı və möhkəm danışanda yavaş-yavaş tədricən eşitməyə başladıq. Orada başqa yoldaşlar da var idi, yaralanıb gəlmişdi, bizlə yatırdılar.
Gəncə qospitalında müalicə aldıq bir neçə gün. Ondan sonra Bakı qospitalına göndərdilər. Bakı qospitalında yatdıq, müalicə aldıq. Müalicədən sonra evə buraxıldıq. Bir müddət sonra təkrar müalicə yazmışdılar. Yenə gəldik qospitalda 20 gün müddətində müalicə aldıq. Onun başım çox pozulmuşdu. Psixoterapiya xəstəxanasında 54 gün yatmışam, müalicə almışıq orada. Yəni, çox ağır günlər keçirmişik. Biz xəstəxanada eşitdik ki, milli qəhrəmanımız Mirzəyə Murad, İmanov Samit, Temur Pəncəli, Babək, qardaşlarımız şəhid olub. O anı yaşamaq sanki cəhənnəm idi bizim üçün. Yəni, onlar bir dənəsi bütün Ermənistana dəyərdi. Yəni, qismət bura qədər imiş, amma inşallah ki, onların qisasını almaq bizə nəsib olar. Malcı aldıqdan sonra hərbi komissiya tərəfindən etiyyata buraxıldıq. Etiyyata buraxılmağıza baxmayaraq, nə vaxt ərazi bütövlüyümüzün azadlığı uğrunda döyüş başlayarsa, gözümüzü qırpmadan döyüşə qatılacaq. Biz ordu sıralarından təxris olmağımıza baxmayaraq, hələ də biz mülkiyə uyğunlaşa bilmirik. Hələ də biz ordu ilə nəfəs alırıq. Yəni, biz inanın ki, elə olur ki, çox darıxıram döyüşlər üçün. Yəni, döyüş tapışırına getmək üçün can atıram. Elə olur ki, çox... nə bilim, onu dildə başa salmaq biraz çox çətindir, amma içimdən elə bir hissə gedir ki, mən o şəhidlərin sanki geçsəm onların qanını həmin vaxt ala bilərəm. İnşallah nə vaxt döyüş başlasa, gedib o döyüşə qatılacaq Allahın köməklindən, ərazi bütövlüyümüzü bərpa eləyəcəyik. Siz də çox sağ olun ki, pərdə arxasında olan döyüşçülərimizi gündəmə gətirirsiniz. Xalqımız tanımalıdır. Bəzi yoldaşlar, qardaşlarımız var ki, həqiqətən Azərbaycan xalqı çox döyüşkən xalqdır. Bilirsiniz, bir söz demək istəyirəm. Bir şeyi vurğulayaq ki, bir insanın mənliyi, qüruru, şərəfi olmayan halda heç bir vaxtda nə torpaq fikirləşər, nə millət fikirləşər, nə ərazi bütövlüyü fikirləşər. Bizim düşmənimizin də mənliyi, qüruru yoxdur. Onlar torpağın təbii ki, qoyub qaçacaqlar. Onlar təbii ki, sıxma boğmaya düşəndən sonra torpaq vecdərin olmayacaq. Yəni, bizim çox qardaşlarımız, çox döyüşçü qardaşlarımız var. İnşallah arzu edirəm ki, onları da bu cür tanıdaq, xalqımız tanısın, öz qəhrəmanlarını tanısın, öz döyüşçülərini tanısın və onlarla fəxr eləsin. Gələcək nəsildə öz döyüşçülərə, bizlərə baxıb nəsiyyət götürsün, nə gələcəkdə vətənimizi qoruması üçün var gücləri ilə İrəli geçsinlər inşallah. Vətəni qorumaq təkcə deyil ki, hərbi forma geyinib gedib döyüşmək. Vətəni qorumaq bir söz yöndə vətəni qorunur. Hər bir insan öz işində vicdanla yerinə getirirsə, vətənə vicdanla xidmət edirsə, o elə vətənpərvər insandır. Vətənpərvər bir daha təkrar edirəm, tək hərbi forma geyinib gedib ələ silah götürmək deyil. Yəni, silah götürənə də bu cür kömək eləmək onun üçün elə bir ki, döyüşün qalib olması deməkdir. Allah sizinlə canı sağ eləsin ki, bu cür döyüşçüləri gündəmə gətirirsiniz. Təşəkkürümüzü bildirirsə də. Çox sağ olun.